Rəbbimizə şükürlər olsun. Bütün dinləyicilərimizi salamlayırıq. Uca Allah Tala bu Ramazan'ın ilk gününü, ilk orcumuzu xeyirli eləsin. Amin. Xalqımız üçün bu Ramazan'ı bol ruzlu, gözəl, xeyirli, bərəkətli eləsin. Uca Amin. Allah Tala hər kəsən qəbul eləsin. Belə gözəl, sevincliy, neçə neçə belə gözəl Ramazanlar yaşayaq dinləyicilərimizlə bərabər. Uca Allah Tala etdiyimiz bütün dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Çünki gözəl dua ayındayıq, rəhmet ayındayıq, bərəkət ayındayıq. Rəhmet, bağışlanma, bərəkət, təbəssüm, eyni zamanda günahları xatırlayaraq kədərlənmə, peşmançılıq çəkmə, tövbə etmə, uca Allahdan həyə etmə, bütün duaların qəbulu, birlik, mehribanlıq, cənnəti qazanma və neçə-nəçə möhtəşəm gözəllikləri əhatə edən Ramazan ayı və oruc Oruc həqiqətən elə bir gözəl ibadətdir ki, buyurur bir gün peyğəmbərimizin salası ələmin səhabələrindən dedim ki ey Allahın rəsulu mənə elə bir əməl öyrət ki söylə ki onu edim Baxın, bu hələ müstəhab orucdan söhbət gedir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm döndü və mənə baxdı, dedi ki: "Əleyke bisiyam fa innahu la lə misle lahu." Oruc tut, çünki orucun misli, bənzəri, bərabəri yoxdur. Yəni düşünün, bu hələ müstəhab oruc üçün belədirsə, görün fərz oruc nə demə idi. "Əs-siyamu cennətun." Oruç bir qalxandır deyir. Nəyə görə? Çünki bu dünyada insan orucla, yeməkdən, içməkdən, digər əməllərdən orucu batil edəcək əməllərdən uzaqlaşır və bunun çündə cəhənnəm atəşindən bir qoruma olur, qalxan olur. Onu buyuru Peyğəmbərim (s.ə.s.) hələ sizdən biriniz oruc tutduğu zaman fələy yarfuz, vala yasxab küşkürməsin, bağırmasın, söyük söyməsin. Əgər onu bir nəfər təhkir etmiş olsa, desin ki mən orucam, yəni ona gözəl cavab versin lis-sa'im farhatan oruç tutan iki sevinci vardır farhatun 'inda fitrihi orucu açtığı zaman sevinç yemək yeyəcək və bir də farhatun 'inda liqaa rabbih Allahla görüşəcək gün sevinəcək ki mən yaxşı ki oruç tutanlardanam buyuru peyğəmbərim s.a.s.ə.m. əmrukun bi-siyam sizə oruç tutmağı buyururam oruç tutmaq bilirsiniz nəyə bənzəyir deyir bir dəstə bir cemaat səfərə çıxıb və onların bir-birinin bir, içərisində Onun əlində gözəl qoxulu ətirlər var. Və o qoxulu ətri sürtüb üzərinə. Hər kəs axtarır, kimdir bu, kimdir bu? Flan kəsdə qoxu var. Hər kəs istəyir ki, o qoxudan onda da olsun. Və buyuruq peyğəmbərimizə alsam, baxın, oruc da belədir. Yəni Allah dərgahında insanlar nə ilə seçilir? Oruclla seçilir. Və Allah dərgahında müşq qoxusundan da daha gözəldir. Buyuru Peyğəmbərimiz sallallahu əleyhi və səlləm: "İnna fil-cennəti bəb", Cənnətdə bir qapı vardır. O qapının adı Reyyan qapısıdır. Ordan oruç tutanlar girər, başqaları oradan girməz. Onlar girəndən sonra o qapı bağlanar və kim o qapıdan girərsə, o cənnət suyundan içərsə, "Ləmyazma əbədən heç zaman diri dadır, susamaz", deyir buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Görün nə deməyidi bu? Həqiqətən də "Əs-siyamu cənnətun". Oruç bir qorumadır, qarxandır. Nədən qoruyur insanı? Allah qorusun cəhənnəm atəşindən. Əs-Siyə məl -Qur Quran Quran və deyir: "Oruç və Quran qiyamət gün şəfaət edəcək. Oruç deyəcək ki: "Ey Rəbbim, mənə ət-ṭa'am yemədən, içməyədən, şəhvətindən mən elədi özünü, məni şəfaətçi qıl onun üçün." Quran deyəcək ki: "Ey Rəbbim, gecələr Quran oxuyurdu, yuxusuz qalırdı, vaxt ayırırdı, məni onun üçün şəfaətçi elə." Baxın nə deyir peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Ordunda daha bir gözəlliyi nədir? Yəni bir insan əcəllər Allahın əlindədir. Heç kimsə bilmir. Və ki mən buyuru peyğəmbərimiz alayhi salla və səlam deyir ki, "Men qala la ilaha illallah." Kim la ilaha kəlməsini deyərsə və son sözü o olarsa, cənnətə girər. Və men sa'ama yaumən ibtigha'a vejhillah. Kim bir gün Allah üçün oruç tutarsa, Allahın razını qazanmaq üçün xutimə lahu biha orucla tamamlanarsa, dəhalə cənnə. Kimsədəyə verərsə Allah üçün, və son əməli sədaqə olarsa və onunla bu dünyadan köçərsə cənnətə girər. Və kim bir gün oruçsarsa, Allah təala deyir onun üzünü cəhənnəm atəşindən 70 il uzaqlaşdırar. Hətta buyruq başqa rivayətdə kim bir gün oruçsarsa, Allah təala onu 100 illik məsafədir cəhənnəm atəşindən uzaqlaşdırar. Kim bir gün Allah üçün oruçsarsa, Allah təala onunla cəhənnəm atəşi arasında elə bir xəndəy edər ki, O xəndəyin genişliyi göy və yer arası məsafə qədərdir. Baxın peyğəmbərimiz sallalləm görüm orucu necə vəsf eləyir? Əzəmətli bir ibadət. Yəni ona görə Ramazan ayında bağışlanmayan, bəs hansı ayda bağışlanacaq? Ramazan ayı. Buyurur inna hada şəhr budur sin Ramazan ayı yaxınlaşdı. Orda elə bir gecə vardır ki, 1000 Aydan xeyirlidir. Kim məhrum olarsa bütün xeyirlərdən məhrum olmuşdur. Və Allahutaala Ramazan ayında gecə və gündüz qullarını cəhənnəm atəşindən azad edər. Və Ramazanda oruclu ikən gündüz və gecə dualar qəbuldur. Baxın nə deyir Peyğəmbərimə sallalləhəmsəm yanına bir nəfər gəlir. Bəzən insanlara çətin gəlir Allah dərgahında yüksək məqama çatmaq. Əksində rahatdır. Sadəcə səmimi qəlb lazımdır. Təmiz qəlb ki, "Allahım, bu ibadəti sənin razını qazanmaq üçün edirəm. Bacardığım budur." Gəl bir nəfər peyğəmbərim salsam yanına, yaxşı bir insan olur. Deyir ki, "Ey Allahın rəsulu, əgər mən şahidət kəlməsini gətirsəm, sən əşhedən lä iləh illallah desəm və annək rəsulullah, sən Allahın elçisən, beş vaxt namazımı qılsam, Sonra zəkatımı verisəm əgər imkanım varsa, sonra ən sonda nə gəlir? O sum tur Ramadan və qumtu. Ramazanlıdı orucu tutsam və ibadətlə keçisəm. Mən kimlərdənəm? Peyğəmbərimə salsəlama. Bax o anda vəhyi gəlir. Görünə cavab verir. Minə siddiqi ilə və şəhida. Sən də sadiqlərdən və şəhidlərdənsən. Yəni o məqama sən çatmış olursan. Yəni siddiklər və şəhidlər məqamına çatmış olursan. Hər şeyin bir baharı vardır qəlblərin baharı Ramazandır. Quranın baharı Ramazandır. Salam olsun sənə ey Ramazan. Ayı. Heç bir ay səninlə fəzlətdə yarışa bilməz. Ayların sultanı. Hər bir şeyin qapısı vardır. İbadətlərin qapısı da əlbəttə ki orucdur. Ramazan əməllərin qəbulu və xoşbəxtlik ayıdır. Bağışlanma və cömərlik ayıdır. Yüksəliş və irəliləyişin başlanğıcıdır. Uca Allah dəyişməyimizi istəyir. Bu mənə bir qarış yaxınlaşsa, mən ona bir arşın yaxınlaşaram. Qüdsi hədisdə buyurur. O mənə bir arşın yaxınlaşsa, mən ona bir qolac yaxınlaşaram. Yəni bir dirsək. Mənə doğru iti addımlarla gəlsə, mən ona doğru qaçaraq gəlirəm. Baxın, bu qüdsi hədisin əsl təcəllisi, təzahürü bu ayda baş verir. Hər zaman aittir, amma bu yaxınlaşma Ramazanda daha çoxdur. Yəni necə də mömin buna sevinməsin. Necə də buna görə göz yaşları tökməsin. Ramazan dünya sərhoşluğundan, qəflətindən oyana bilməyənlər üçün bir xəbərdarlıqdır, oyanma şansıdır. Dünya həyatı gözəl, şirin, amma keçicidir. Nəmətlər vardır, saxta olmasa, zənginlik vardır, sonda yox olmasa. Məskünləşən bu dünyadan köçür. Ramazan baxın bizə bunu xatırladır. Əbədi həyat Allah qatındadır. Ramazan ayı Baxın, Ramazan ayı haqqında gözəl bir bənzətmə. Necə də gözəl bir həqiqətən bənzətmədir. Salihlərdən biri yol gedərkən həyətlərdən keçir, evlərin qarşısından birdən görür ki, bir qapı açıldı, balaca bir uşaq qaçaqaça -qaça çıxdı, arxasınca anası, uşaq ağlayır, anası onu evdən qoğuldu, qovdu, sonra qapısını bağladı. Üzünə bağladı, ana içəridə uşaq bayırdı. Uşaq bir az uzaqlaşdı. dayandı düşündü. Balaca uşaq, başka gedesi kapısı yok, evi yok, sığınacak yok. Anasından başka kim ona kucak açar ki? Boynu bükük kaydır. Kaydır ama kapı bağlıdır. Üzüntülü halda. Kapı da bağlı. Yanağlarının kapının ağzına koyur, ele oradaca yuxuya dalır. Balaca bir uşaq. Ana da evde, əsəbi olsa da pencereden boylanır. Ne oldu? Görür ki, kaydıb kapının ağzında nedir? yatıb. Ana neyinir, əlbəttə ki, öz nəfsini saxlaya bilmir. Ana ürəyi çıxır, uşağı qucağına alır, öpür, ağlayır, gözündən ana yaşı töklə töklə məşhur o sözü deyir. Ey evladım, əynə tədəhbəənni hara qaçırsan, məndən hara qaçırsan? Məndən başqa kim sənə sığınacaq olar? Məndən başqa kim səni qoruyar? Məndən başqa kim səni qucağına alır? Mən sənə demədimmi, üçitmə məni? sözümü iki etmə, ana ürəyi, ana şəfqətinə qarşı yəni elə bir hərəkət etmə ki, məni də bu duruma düşürmə. Demədinmi sənə? Sonra nəyidir? Uşağı qucağına aldı, alır, qoxuluyor, öpür, ağlıya ağlıya evə daxil olur. Evə daxil olanda son sözü mən sənə demədimmi, məni incitmə. İndi düşün, o ananın yerində Ramazan bizə qucaqlayan, bağrına basan uca Allahın rəhmet ayı. Hətta valideynlərimizdən də daha çox bizə rəhimli, rəhmət ayı. Çünki Allah qəlbə istəyir ki, bizləri bu ayda bağışlasın. Baxın bu anaya bənzətməsi Ramazan ayı. Artıq o bizi qucağına alıb, bizə rəhmət qapılarını açıb, Rəbbimizin qonağı qapımızda və bizlərə sanki demək istiyi ki, Ey zəyif insan, məndən başqa gedəcəy ay mı var? Məndən başqa gedəcəy ev mi var? Məndən başqa başqa bir sığınacaq mı var? Baxın Ramazanı nə gözəl, nədir bənzətmə Ramazan. Həqiqətən möhtəşəm bir aydır, əzəmətli bir aydır, sevinç ayı, gözəllik ayı, cənnət ayı, cənnət qoxlu bir ay. Nə gözəl, həqiqətən də bənzətmə. Allahın rəhməti genişdir. Rəbbimiz rəhmətini qullarını sevdiyindən bu gözəl ayi bəxş edib ki, insanlar Rəbbinə qayıtsınlar, çoxlu dua etsinlər, ona yalvarsınlar. Ramazan ayı nədir? Əlbəttə ki, dua ayıdır. Ona görə də çalışaq. Orucluykən bu rəhmət ayı bizi qucaqlayıb qoxuluyor. O ana evladını sevdiyi kimi bizi sevir, bizim bağışlanmağımızı istəyir. Rəbbimizin qonağıdır və duaları çoxaldaq ki, Allah bizlərin dualarımızı qəbul etsin. Çünki Ramazan ayı başından sonuna qədər hər anı nədir duadır. Əsasən də ki, nəyi xatırladaq oruclu ikən orucunun etdiyi dualar qəbuldur. Əsasən iftar anında edilən dualar, dua sözlərimizlə dualarla başlamaq nə gözəl. Çünki insan bu həyatda yıxılmağa qoymır güvvə nədir dua. Necə peyğəmbərimiz buyurur? Dua Allah'a inanan insanın silahıdır. Deməklə məs onu qəhsət etmiş. Duanın bu dünyadakı bütün çətinliklərə qarşı ən güclü silah olduğunu bildirmişdir. Çox vaq insanların hər hansı bir şeyi ruhun qidası adlandıranda, deyəndə təəccüblə gəlir. Əksinə dua nədir? Ruhun qidasıdır. Dua insana çox şey qazandırır. Düşün Ramazan rəhmət ayı səni bürüyüb və sən bu Ramazan ayındasan, onu hüzün, depressiya, ümütsüzlükdən qoruyar dua gəlbinə rahatlıq, sərinlik bəxş edər. Bunun üçün insan bir ehtiyacı olaran dərhal əllərini qaldırsın, onu Yaradana doğru açmalı, onunla dərddləşməli və bu duanın cavabsız qoymayacağına qətiyyətlə inanmalıdır. Bunu sınaqdan keçirməlidir, xüsusilə bu Ramazan ayında o ana kimi Ramazan bizi qucaqlayıb barına basıb və bizlərə deyir ki, başqa sığınacaq mı var? Dua Allahı yad zikr etməkdir. Buna görə də Allah dua edən insanları sevir, onların çətinliklərini asanlaşdırır. Lakin biz tərəskənə, tərəsməyək. Rəbbimizə çoxlu dualar edək bu gözəl Ramazan ayında. Ola Allah, Allah təala bizləri bütün xeyirliklərdə məhfəq eləsin. Amin. Həqiqətən də rəhmet ayıdır. Rəhmətə bürünmüşük. Allah təalanın ən gözəl rəhməti ki biz bu aydayıq. Baxın Ramazan Cənnətin bəzəndiyi ay. Ramazan bizdən nə istəyir? Saflaşmağımızı istəyir. Oruç tutanın ağzının qoxusu Allah dərgahında müşq ətrindən daha xeyir. Oruç tutanlar Allah tərəfi onları bağışlayır, cənnəti bəxş edir. Ey iman gətirənlər, oruç tutun, namaz qılın, dua edin, Allaha tərəf yönəl, yaxşı işlər gör. Bu bağışlanma ayıdır, fürsət ayıdır. İndi bundan istifadə etməsən, nə zaman istifadə edəcəksən? Allahın rəhməti çox genişdir. Həqiqətən də Allah Tala bizlərə rəhmətini niyə bəxş eləyib? Baxın nə buyurur Allah Taala Quranda: "Və rəhməti vəsiət kullə şey". Rəhmətin hər şeyi öz əhatəsinə bürütmüşdür, bürümüşdür. "Nə bi ibad. Qullarıma xəbər ver ki, inni ana el-Ğafurur-Rəhim. Mən bağışlayanam." Həmçinin buyurur: "Qul li men ma fi səmāwāti vəl-ardı. Dey ki, göylərdə və yerdə olan kimindir? Qulillə cavabını da ver ey peyğəmbər. Dey ki, Allahındır." kitabı ala nefsihir rahme rabbimiz öz nəfsinə rəhmət yazmışdır. Yəni qullarına rəhmət edəndir. Yəni Rəbbimizin rəhməti nədir? Genişdir. Peyğəmbərimiz s.a.v. bir gün Mədinənin küçələrində gəzərkən görür ki, o dar küçələrdə gəzərkən görür ki, balaca bir uşaq yolda neynir, oynayır, yoldadır. Anası da uzaqdan görəndə ki, çox insanlar gəlir, evladına görə qorxur, tez qaçaqaça -qaça gəlir. Yəni ordan insanlar keçir, atlar keçir. O, yəni basabasta çox insan gələn yerdə tez qaçaqaça -qaça gəlir, evladını götürür, bağrına basır, deyir oğlum, oğlum, Peyğəmbərim səllalləm. Bu hadisəni görəndə deyir ki, səhabələrinə bu qadın deyir, evladını atəşə atar mı? Deyirlər ki, ey anlarəsi, heç zaman atmaz. Deyir ki, Uca Allah da sevdiyinə atəş atmaz. Hı. Yəni Ramazan ayı baxın, bu deməyidi. Ramazan ayı bu deməyidi. Ramazan ayı rəhmet ayıdır, sevinç ayıdır. Əgər o anı atmazsa, Allah Teala da sevdiyi qullarına eləməz, atmaz. Hı. Allah tərəfinin yüz rəhməti vardır. Ondan bir rəhməti endirmişdir. Bununla insanlar, cinlər bir-birinə qarşı rəhmli davranırlar. Heyvanlar, Allahın yaratdığı canlılar ondan 99 rəhmətini isə qiyamət günü onu sevən mömin qullarına saxlamışdır. Ona görə buyurur ki, Allah təala kainatı yarandanda, lövh-i mehfuzəyə hər şey yazanda belə demişdi. Hansı ki, o kitab öz ərşinin üstündədir. İnna rəhməti səbəqət qədabə. Mənim rəhmətim qəzəbimi üstələyib. Allah təala nədir? Bağışlayandır. Bağışlayır ki, qulları Allahın dərgahına gəlsinlər, Allahdan bağışlanma diləsinlər. Və Allah Tala hər bir günahı bağışlayandır. İnsan heç zaman ümidini Allah Tala'dan üzməli deyil. Və Allah Tala o qədər rəhimlidir ki, bu dünyadakı insan günahlar edib, amma günahlarına görə bağışlanma diləyib, o günahları Allah Tala'ya örtüb, bu axirətdə o quluna yaxınlaşacaq, deyəcək ki, ey qulum, falan-falan günahlar yaddındadırımı? Deyil ki, bəli ey Rəbbim, o günahları mən etmişəm. Deyəcək ki, Allah Tala dünyada günahların üstünü örtdüm, bu gün də mən səni deyir, bağışlayıram. Vaxı Ramazan ayında bunun təcəllisini biz daha çox nəyinidir. Ramazan ayında yaşayırıq. Ramazan bir rəhmətdir, nemətdir, sevincdir. Bunu gözəl keçirməliyi. Oruç tutmaq sadəcə yəni yeməkdən, içməkdən sus qalmaqdan deyil. Oruçdan insan nəyin əməl etdi? Baxın nə deyir Peyğəmbərimiz sallam. Əgə sumta oruçsanda fəliyəsum samək. Qulağın da oruçlusun. Yəni bir şeyler dinleme. Ve basaluke gözün de oruç tutsun. Ve anil kezib dilin de oruç Yalandan, günahlardan, insanlara eziyet vermeyden. sizden birisi oruçsan da sakin olsun, rahat olsun. O gün değil, Allah'a çoklu dualar etsin. Ona göre de Bakın Ramazan'a, Ramazan orucuna insan belə etməlidir. Belə yəni rahat hazırlanmalıdır. Nəfs-i rahat olmalıdır. Paq olmalıdır. Tələsməli deyil. İnsanlar əziyyət verməli deyil. Dili ancaq zikr etməlidir. Belə olarsa, onun orucu əlbəttə ki, tam, gözəl, ən dəyərli oruclardan olacaq ki, Allah təala orucuna görə o insanı sevindirəcək axirətdə. Uca Allah təala oruç tutanların orucunu qəbul etsin. Uca Allah təala hər kəsə Bu Ramazan ayında xeyir, bərəkət bəxş eləsin. Rəbbimizə şükürlər olsun. Şükürlər. Bu gözəl günlərə bizləri qovuşdurdu. Bizimlə bərabər qovuşa bilməyənlər uca Allah onların qəbrlərini nurla doldursun. Amin. Ramazan ayını gözəl keçirməyi ümidlə bu ə, hər zaman bir işdə müvəffəq olmaq üçün ə, səbirli olmaq üçün, dözümlü olmaq üçün, hər bir şeydə əlbəttə ki, insan Allah'a bağlanmalıdır. Amma ki, bəzə zikirlər vardır ki, Bu xüsusi ilə, yəni bu peyğəmbərimiz sallalləm buyurduğu zikirlərdir. Bunu çox etmək, bunun mənasını anlamaq, sadəcə bunu dinləmək mücərrəd demək deyil. O mənasını anlayıb insan edəndə inanın həm müəffəq olur, həm işlərində, həm çətinliyi aradan qalxır. İstədim bu zikri dinləyicilərimizə bölüşüm ki, Ramazanda müəffəq olmaq üçün ümumiyyətlə elə bir zamanda görürsünüz ki, xəstəliklər yayılır, viruslar. Bunlara qarşı dözümlü olmaq üçün ümumiyyətlə Allah Tala bir insanı nə zaman öz qoruması altına alır? Bu insan ki, sənlikə Allah'a bağlanır, ona dua edir və biz zikirlərin çahı da deyə bilərik buna. Bu həqiqətən əzəmətli bir zikirdir. Amma bəzən bunun mənasını gözəl anlamaq lazımdır ki, zikr edəndə, insan mənasını biləndə, qalbə edəndə həqiqətən də Allah Taala'dan yardım elə gəlir ki, mənasını bilərək bu zikrə sarılmaq Ramazanda müvəffəq olmaq üçün, həyatda müvəffəq olmaq üçün, sıxıntılara, bəralar, müsibətlərə qarşı rəşhadətli olmaq üçün, dözmək, mərd olmaq üçün, anca uca Allahla qoşulmaq, yəni uca Allaha bağlanmaq, acizliyi etiraf etmək ilə olur. Bu da hansıdır? Hav qələ zikr edillər buna. La havla və la quwwata illa billah. Güc, qüdrət yalnız Allah'a məxsusdur. Yəni əzəmətli bir zikirdir. Cənnət xəzinəsidir. Həmçinin baxın bütün problemləri çətinlikləri daşımaqda insana yardımdır. Həmçinin elə bir zikirdi ki, Allahın ərşinin altından enib. Nə deməydi ərşinin altından elib? Yəni Allah təalanın ərşini daşıyan mələklərin etdiyi zikirdir. Subhanallah. Əzəmətli bir zikirdir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onu nə adlandırıb? Kunuzul Cənnə, Cənnət Xəzinəsi. Ərşin altından, Allah dərgahından endirilmiş elə bir zikr ki, bununla insanlar Allah Taala'dan yardım diləsinlər. Bu gün Peyğəmbərimiz sallallahu əleyhi və səlləm döyüşlərindən birisində, yəni savaşların birisində gedərkən səhabələrdən biri Əbilmusa Əşari arxada gedirdi ki, Peyğəmbərimizin dəvəsinin arxasında idi. Pıçıldayırdım. Dilina nə deyirmiş? La havle və la kuvvete illa billah. Yəni güc, qüdrət yalnız Allah'a məxsusdur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hiss etdi ki, dodağında o zikri deyil. Yaxınlaşdı ona dedi ki, "Ey Abdullah ibn Qays, həzin adını. Bilirəm hansı zikri deyirsən." Pey Peyğəmbərsan bunu deməylə, yəni Hər kəs bunu desin. Deyək ki, la havla və la quwwata illa billah. Bilisənsən dediğin zikr nədir? Və innəhü hə kənzün min kunuzil cənnə. Cənnət xəznələrindən birisidir. Özün üçün xəzinə topluyursan Allah dərgahında. Həmçinin nə deməyidi? Əl-istianə yardım deməyidi. Əl-istiğafə, yəni insan o sözü deyəndə la havla və la quwwata illa billah öz acizliyini etiraf edir kime? Uca Allah'a. Yəni la havl nə deməyidi? axı bunun mənasını anlayaq bu zikri Ramazan boyu edək gündə çox çox hətta bəzən soruşurlar ki bəzə olur qadınlar deyir ki evliyim gecikir onun problemi gecikir bununla hadisə olmuş hadisələr də gətirəcəm la havlu yəni mən bir halımı dəyişdirə bilmərəm Allah mənə yardım etməsə Baxın, nə mənası var. La havlun bu deməyidi. Yəni öz dilimizdə tərcümə olunur: "Güc, qüdrət Allahə məxsusdur." Amma ərəb dilində bunun mənası daha genişdir. Yəni la tatagayyer min hal ila hal, bir halı dəyişdirmə, həyatında yeniliyin baş verməsi. Baxın, təkcə bu zikri elə bilirlər insanlar ki, problem halında deyirsən, "Yox, Hı -hı. Problem halı deyil. Problem halı rahatlaşın. Həmçinin həyatında yenilik istəyirsən, ruzu əld etmək, həyata atılmaq, problemlərə sinə gərmək, yəni bir halımın dəyişməsi həyatında baş verə bilməz, əgər Allah istəməsə. Yəni həyatında bir dəyişiklik edə bilməzsən, ancaq Allah sənə onu istəsə, Allaha bağlansan, ona yalvarmaqla Allahın istəyi ilə, iradəsi ilə Bu zikirdə nə var? Təslimiyyət, acizliyi dərk etməy, acizliyi etibar etməy. Ona görə də deyirlər ki, bu zikir Ərşin altından gələn zikirdir, cənnət xəznəsidir. Nəyə görə? Bir insanın öz acizliyini etiraf etməsi ki, Allah mən səni aciz qulumam, sənə muhtacam, mən zəyifəm. Allah onun duasını dərhal qəbul edir. Baxın, bu zikirdə bu var. Lə havlə və lə quwwətə sən əgər istəməsən mənə güc verməsən yardım etmesen orucu da tuta bilmərəm, ibadet de yerine bilmərəm, səbir de bilmərəm, hayatta bir şeyde sabit kala bilmərəm, xoşbəxt ola bilmərəm veya xoşbəxtliyim daim olmaz, mal mülküm daim olmaz. Hmm. Her şeyde Allah'a sığınmaq. Yani burada acizliği dərk etmeyi var, etraf etmeyi var. İki her ilə hər şey etraf edirsən. Bakın bəzi insanlar deyə bilər ki, iki kelime belli iki kelime ama içerisinde on kadar geniş manası var ki bunun şamildir ki iki kelime la havle ve la kuvvete illa billah yani yeni halımda değişiklikde elde ettiğimde istediğimde Allah Teala bunu bana istemese, rahatlaştırmasa, beni sabit etmese, bana yardım etmese, onun gücü olmasa ben bunu edebilmem. Hem günahlardan tövbə edib itaatdə davamlı olmaq. Allah mənə yardım etməsə, onda da mən davamlı ola bilmərəm. Ancaq Allahın gücüylə, qüvvətiylə bir işdə mən davamlı ola bilərəm. Ya Rəbb, ey Rəbbim, sən ki deyirsən ki, mən zəif bir qulam, mən faqıram, günahlardan qurtulub sənə itaatdə sənin köməyinlə yönələ bilərəm. Həyatımı sənin köməyinlə dəyişə bilərəm. Baxın, nə qədər məna var. Yəni bu əksinə La havla və la quvvata illa billah. Baxın nə deyir. Bu dua üzüntü, problem aradan qaldırmaq üçün əzəmətli bir təsiri vardır. Ehə bir kəlimədir ki, bütün işini Allah'a həvalədirsən. Yəni öz gücünün qüdrətinin, imkanının, bacarlığının Allah qatında zəifliyini etiraf edirsən ki, deyirsən ki, "Allahım, mən bütün işlərimi sənə həvalə etdim. Ancaq sənə sığınıram, ancaq sənə təslim oldum." Yəni Allahın gücü, qüdrəti qarşısında öz acizliyini etiraf etmək, yəni bir halımın dəyişməsi, bir halımda baş verməsi və ya hətta kainatda istər ülvi aləmdə, Allah dərgahında, istər süflü aləmdə bir şeyin baş verməsi ancaq Allah'ın gücüyle, güdretiyle baş verir. Allah istəməsi olabilmez. Her şey Allah'ın əlindədir. Lə ilə illallah. Allah. Baxın, nədir? Başka bir rivayet gelir. Mə nəzələ mələkum minə səmə və lə yəsədu hətta mələklər deyir. Səmadan enəndə, səmaya qalxanda bu zikirlə qalxırlar. Lə həvvələ və la quvvətə illə billah. Düşünün, mələklər belə Allah'ın əmirlərini yerinə yetirəndə belə. Nəyə görə? Allahım sənin gücün, qüdrətin qarşısında hər şey zəyifdir, hər şey acizdir. Həmçinin bu zikrin, duanın əzəmətli təsiri var. Şeytanın, cinin qoğulmasında, sehrin qoğulmasında, falçıların fitnəsində onu gördə gözəl söz var. Deyək ki, hər bir insan gündüzündə, səhərində, axşamında yatmamışdan əvvəl hər bir işində zikirlərə sarılsın. Bəlaları, problemləri aradan qaldırmaq üçün və bilsin ki, deyir Ərbuz ikrə sarılarsa Allah tərəfi özlər yanından ona bir rəhmət bəxş edər. Allah onun qəlbinə iman verər və bununla o hətta vacib əməlləri belə gözəl yerdən yetirər. Ramazanda belə müvəffəq ola bilər. Namazlarının yerinə yetirə bilər. Çünki nə demə idi bu? Allah'a yalvarış. Lə havlə və lâ quwwətə illə billah. Bununla də ağırlıqlar daşınar. Bununla problemlər aradan qalxar. Baxın belə bir rivayət gəlir əvvəlki ümmətlərdən Deyir ki, inna lillahi elleme xalqa'l arş. Allah tərəfi hər şey yaradanda, ərş Allahın yaratdığı ən ağır məxluqdur. 7 səmanın üzərində ərş, ərşin üzərində uca Allah. Hətta buyruğu hədis-şərifdə Peyğəmbərim sallallahu əleyhi və səlləm, "Sənə həmd, sənə lov olsun, sənin də arşın ağırlığı qədər ən ağır məxluq." 6 buyruq Qurani-Kərimdə, Qiyamət surəsində, "Qiyamət günü sənin Rəbbinin ərşini 8 dənə mələk daşıyacaq." Belə bir əzəmətli bir məxluq. Deyir ki, Allah tələmr eləyəndə mələklərə ki, daşıyın ərşi, şey. dedilər ki, ey Rəbbimiz, biz bunu necə daşıyaq ki, onun üzərində sənin əzəmətin var? Allah dedi ki, o zaman la havla və la quwwata illə billah deyin. Onu desəniz, ataqu, onu daşımağa gücünüz çatar, subhanallah. Yəni nə demək idi? İnsana güc verir. Hətta mələklər belə bu zikirlə daşıdılar Allahın ərşini. Bununla Allah tərə insana güc verər. O gücüylə Allahın ona verdiyi o güclə o bütün ağırlıqları daşıyar. Çünki hər bir şey Allahın gücündə, qüdrətindədir. Lə iləh illallah. Ona görə nədir? Lə havlə və la quwwata illə billah. Əzəmətli bir zikir. Baxın, hətta əzanda belə, əzan deyiləndə ki, müəzzin əzan verəndə ki, hayya ala sala, hayya ala al-falah, namaza tələsin, xeyirə tələsin. Nə deyir əzan eşidəndə? La havla və la quwwata illa billah. Niyə görə? Ey ilahi, sən mənə imkan verməsən, güc verməsən, namaza belə gedə bilmərəm, namaza belə qalxa bilmərəm. Hər bir işində Allah'a yalvarırsan. Mm. Evindən çıxarkən nə deyirsən? Bismillah, Allahım sənə təvəkkül etdim. Sənin adınla la havla və la quwwata illə billah. Güc, qüdrət yalnız sənə məxsusdur. Yəni nə demək idi? Evindən çıxarkən bunu deyirəm. Nəyə görə sənə dayanmışam ey Rəbbim? Yəni mən bu evimdən başqa bir məkana gedirəm. Bir işimdə müvəffəq olmaq üçün ancaq sənin yardımınla mən ona nail ola bilərəm. Hətta sənin gücün, qüdrətin olmasa belə mən buranı tərk belə edə bilmərəm. Gəzə belə bilmərəm, yüyürə belə bilmərəm subhanallah. Ancaq sənə bağlanmaqla Ona görə nə deyir? Kim evdən çıxarkən bu duanı deyərsə, şeytandan uzaqlaşar. Deyər ki, artıq ona biz yaxınlaşa bilmərik. O insan hidayət olundu, qorundu. Mm -hmm. Həmçinin nə zaman deyir insan bunu? Gece yuxudan qalxarkən birdən yuxuda həyəcan görəndə nə deyir Peyğəmbərimə səllalləm? Kimdirsə ki deyir: "Lə iləhə illallahü vahdəhü lə şərika". Allahdan başqa tək, yəni Allahdan başı hak məbud yoxdur, onun şəriki yoxdur, mülk onundur, hər şey onundur. Ona həm də olsun subhana elhamdullah la ilaha illa sonunda nə gəlir? Wala havla wala quwwata illa billah. Yenə də hər bir zikri elə bil ki bununla bitirirsən. Və sonra nə deyir? Əgər bunu desə, desək Allah məni bağışla, Allah onu bağışlayar. Dua etsə, Allah onun dualarını qəbul edər. Yəni uca Allah'a bağlı olmaq, ona təslim olmaq, Ramazanda müvəffəq olmaq istəyirsənsə bu zikirlə sarıl. Bütün Ramazan boyu dilindən düşürmə. Gün ərzində səhər açılandan axşama qədər orucdukən çox-çox dinə. Yəni ancaq Allahım sənin gücünə, qüvvətinə sığınmışam. İstəyirsən ki, xoşbəxtlik xoşbəx olasan, daimi xoşbəx olasan. Bu xoşbəxtlik daimi olsun səndə. Demək illə biquvvətə və la havlə və la quvvətə illə billah. Yəni əsas davam etməsini istəyirsənsə, sağlamlığın, nemətin bu zikirə yapış. Ramazan boyu bu zikri dilindən düşürmə. Millə ilə kəs elə. Həmçinin insan bununla həsəddən, gözdən qorunur, bəladan qorunur, sehirdən qorunur, cadudan qorunur. Evlənmək istəyirsən, evlənməyin gecikib, işin gecikib, rozun gecikib, ailə xoşbəxtliyində problem var, demək ki, la havla və la quwwata illə billah. Fağırdan zenginliğe çıkmak istəyirsən, denir ki, La havla ve la Her zaman düşün ki, seninle ele bir güç vardır ki, o güc məğlub olmaz. O ne gücdür? Allah'ın gücü. Məğlub olmayan güc, kuvvet. Yani senin yanındadır, seninle beraberdir. Neye göre? Çünkü sen her zaman bu sözü deyirsən, bununla acizliğini etraf edirsən. Bax bu demektir bu zikrin mənası. Seninle məğlub olmayan güç kuvvet var. Ona göre ne diyor? Anlayarak bu zikre sarılmak. Bütün kapların açarıdır. Hayatında her bir işinde çetinliğin var. Zikre sarılır. O zaman hissedeceksen her zaman seninle yanında bir güç var. İlahi güç. Bu güç seninledir. Hayatında, hayatına devam edirsen mağlup olmaz bir güç. La havle ve la kuvvete illa billah. Bu güçle her bir işine başla. devam et. Əl-Aziz, Əzza sahibi, Uca Allah Təala hər şeyə qadirdir. Çox önəmli bir zikirdir. Tam təslimiyyət, acizliyi etiraf, Uca Allahın əzəməti önündə boyun əymək, ona bağlanmaq, onun izzətinə, gücünə sığınmaq, qüdrətinə bağlanmaq. Acizliyi etiraf onun gücü qarşısında. Və düşün ki, hər zaman sən bu kəlməyə ehtiyacın var. Buna sarıl, görəcəksən həyatında dəyişikliklər. La havla və la quvvətə illə billah. Həm hətta bu deyirlər ki, alimlər bu deyir, dağıdıcı bir zikirdir. Nəyi? Düşmənlərini, problemləri, müsibətləri bu zikrin deyə əzəmətlidir, sirri var. Peyğəmbərimə salləlləm, onun sahabeləri, əhl-i beyti hər zaman bu zikrə sarılardılar. Çünki hər bir xeyrin açarıdır. İnsanların çoxu bu zikri deyir, amma mənasını dərk etmir, qəflət içərisində. Yox amma o insan ki bu zikri deyir, mənasını anlayır. Düşün onun qarşısında heç bir şey dayana bilməz və ələhiddəllah. Əzəmətli bir zikir. Çünki Allahın gücüylə, qüdrətiylə həyatına başlayırsan. Baxın, qısa bir vaxtımız varsa anlatom. Bir gənc qız öz həyatını anlatır ki, deyir ki, qapıma gələnlər oldu, üçü, dördü, beşi, heç kimsənə bəyənmədim. Geri çevirdim. Sonra dey anam qəzəbləndi, əsəbləşdim. Hər kəsə yox dedim. Heç kim daha qapımıza gəlməz. Bacılarım başladı deyə məni deyə təhqir eləməyə ələ salma. Evdə artıq xidmətçi kimi baxırdılar mənə. Bütün işləri mənə gördürürdülər. Onsuz da sən evdə qaldın. Sanki evdə qalmışan kimi hər işi də mənə gö gö gördürürdülər. Sərcə. Sanki də evdə bir xidmətçiyəm. Müa xidmətçi müamələsi. Sonra özümdə sıxıldım bu həyatdan. Onsuz da evdə qalacam deyir. Neynədim? Depressiyaya düşdüm. öz otağıma kapıldım, otağımdan günlerle çıkmadım. Sonra bir gün bu zikrin manasını okudum deyir. Üç ay sıkıntı çekmiştim deyir. Onda başladım gündə deyir. min defa la haula və la kuvvete illa billah. Bazen çok seherler oturardım, namazı kılardım, güneş çıkana kadar diyardım. Gel ben bu zikr ederdim. Mənasını hiss Manasını hissettiğimde gelmedi rahatlık geldi, bedenim titredi, göz yaşları gelirdi. Bəzən heç o qədər sevinci olurdu ki, de, heç evliliyi bu qədər artıq unutmuşdum deyir. Bu zikirlə deyir, davam etdim deyir, düşünür. Bu zikri edər, Allahdan dua edər ki, "Allahım, sən mənə gözəl salih bir hərh qismət elə, xoşbəxt etsin məni həyatımda bir ay keçmədi deyir, qapı açıldı deyir. Sevdiyim, bəyəndiyim, əxlaqlı, tərbiyəli, həm də də imkanlı bir Bir insanla ailə qurdum deyir. İndi özüm anam anama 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 baxıram deyir. Hətta deyir mənə deyil deyənəndir o xalalarıma da yardım edirəm deyir. Bacılarıma da yardım edirlərim deyir. Və bunu anladım ki deyir bilən deyir bu zikrin deyir nə deməkdir deyir. Amma bu zikrdə deyir yenə də deyir davam edirəm deyir. Hələ üstəlik deyir gözümün nuru olacaq evladım da deyir, dünyaya gəlib. Baxın nə deməkdir bu Allahın gücünə, qüdrətinə sığınmaq. Ona görə də Ramazanda müvəffəq olmaq istəyirsə bu zikri dilimizdən düşürməyəy, oruclarımıza müvəffəq olmaq üçün ibadətlərimizdə, dualarımızda la havla və la quwwata illə billah. Bu dediyiniz mənaları hissədərək bil ki sənin yanında hər zaman uca Rəbbim var, onun gücü var, qüdrəti var. O bir şey olduyanda olur. Bu zikrə sarıl və ondan sonra ən xoşbəxt insan olacaqsan. Həqiqətən də, yəni qısə özümün də yəni insanı həyatda olur sıxıntı, yəni bir aciz qul, yəni bir Etrafımı deyim. Nə zaman sıxıntı olur insandır. İnanın, bu zikrə sarılandan sonra insanın qəlbinə rahatlıq gəlir, artıq sıxıntını düşünmür. Özü həll olunur. Rəbbimizə, Rəbbimizə şükürlər olsun. Uca Allah atala dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Yəni vaxt irəlilədikcə, iftara doğru yaxınlaşdıqca insan Aynen həm sevinir, həm duaların qəbul olan zamanı duaları çox xatmalıyıq ki, uca Allah ata dualarımızı qəbul eləsin. Amin. V həmçinin də o la havla və la quwwata illa billah bu zikrin baxın mənasını bölüşdüm e, dinləyicilərimizlə. Özüm də bunu e, araşdırdım, özüm də oxuyurdum. Həqiqətən insanın qəlbinə bir rahatlıq verir. Olmuş bir hadisən deyim, bir insan olur, borcu olur. Çox böyük bir məbləğ. Bu İslam ölkənə baş vermiş hadisədir. Hı -hı. Yəni bunu özü danışırlar. Hı -hı. Sonra dünyasını dəyişir. Hı -hı. Cənazədə həmen adam da gəlir, Hı -hı. borc sahibi, oğlu deyir ki, "Atamın halallığını ver, mən borcu ödəyəcəm." Razılaşırlar, sonra gedirlər qazının yanına. Yəni Hı -hı. o zaman qazının yanına getdilər. Oğlu ilə anlaşmışıq, qazı yazır və qol çəkdirir, möhrünü vurur, deyir, "1 il vaxt ver." Razılaşır. Hı -hı. Oğlu da istəyir, amma işləyir çalışır, amma ailəsi var, anası var, yoldaşı və uşaqları var. Bir il bitəndə görüş vaxtı gələndə cüzi bir məbləğlə gəlir. Deyir, toplaya bildiyim ancaq budur. Borcu verən əsəbləşir. Deyir, bu nədir? Yəni bu heç bir şey deyil. Qazı bunu həbs elə. Qazı deyək ki, bəlkə yenə müddət verəsən. Çünki onun zəifliyinə, azizliyinə rəhm ilə, 6 boy Qurani-Kərimdə va in kana zuru sratin fanazratin ila meysara sıxıntısı varsa, mühllət ver. Yox bağışlasan bu gün daha xeyirlidir. Borc sahibi yenə 3 ay mühllət verir. 3 ay müddəti bitəndə 3 ay sonra həmin insan yenə gəlir. Qazi soruşur, özünlədiyi nəyi gətirdin? deyir, özümləndiyi de, yatağımı, paltarımı gətirdim. deyir, nəyə görə? deyir, yəqin ki bunu deyir, bu gün bu gün məni həbs edəcəksən. paltarım, yanımda yatacağım, yani zindanda kalanda bunun üzerinde yatın. Qazi gülürür. <laughs> deyir ki, başka bir şeyin yoktu Deyir, yok. Deyir, bəs, belə deyir, görürüm, belə sevinci sən. Deyir, bəli, kalbimde bir rahatlık var, sevinç var. Ona göre ki, atamı bağışlamıştı ve ben buna göre zindana gireceğim, buna göre razıyam. Qazi çıkardır. büyük bir məbləği. Deyir ki, bunu tacirlerden birisi verip apar bununla borcunu ödə. Qalan da çox da qalanı da ailənə xərcləyir. 3 aydır bu məbləğ mənimlədir deyir. 3 ayda sənə də mühlet verilmişdir. 3 ay məbləğ məlimlədir. Mən gözlədim görüm sən nə edəcəksən deyir. Deyir nə etdin? Deyir bacardığım işi etdim. Əlimdən gələni etdim. İşim var amma o məbləğ çox mə böyük məbləğ idi. Diləşilmədim ki deyir la havla vəla quvvata illa billah deyir bax 3 ayda deyir mən də deyib bu məbləği gözləyirdim ki sən görüb görəsən gələndə nə edəcəksən bu məbləği də sənin üçün saxlamışam. Bu da deyir uca Allahın deyir bir fəzlətidir, lütfüdür deyir. Kim nəyə görə bu zikirdə el inqisar beyni deyil də Allah önündə insan özünün zəlil, zəyif olduğunu, Allah qarşısında faqırlığını, acizliyini, onun əzəməti önündə zəhlil olduğunu etiraf edir. La havle və quvvetə illə billah Yəni baxın, yəni bir nəfər zəng gəlir olmuş bir haçı özüm dinləmişəm. Zəng edir, soruşur alimlərdən birisinə, mən nəyinim? Deyir Allahı zikri ilə. Deyir ki, bax borcu var, xəstədir, üstəlik üzüntüsü var, işini itirib, dörd üstəlik də cəhədi olunub. Yəni düşünün bir insanın 5 dənə bir bədəndə bu çətinlik varsa, necə dözsün o insan? Baxın, borcu var, xəstə, üzüntü, sıxıntı, işini itirib, üstəlik də cadu hiss edir ki, cadu edirlər. Deyir ki, lazimtu la havla və quvvə illə billah. La havla və quvvə illə billah zikrinə sarıldım. Borcum ödəndi. Bir müddət sonra, balaca bir az bir müddət sonra xəstəlikdən şəfaət tapdım, sıxıntım aradan qalxdı. Allah təala elə bir gözəl iş qismət etdi ki, deyir, çox, deyir, böyük bir iş və deyir, caddu o səhər bütün dil tərsi getdi deyir, təsir etdi. Nə zaman bunu etdim? Bu deyir, sözün mənalarını, şərhini, izahını dinləyəndən sonra deyir. Anladım ki, deyir, biz zəyfi, aciziy, Allahın gücü qarşısında aciz və çaresiz olduğumu anladım. Uca Allah'a deyir, etiraf etdim çaresizliyimi. Mənasını biləndən sonra sarıldım Çünki nəyə görə mən biyedehül quwwə, qüvvət gücün əlin kimin ərində uca Allahın, kimdir eşidən, o kimdir görən, o kimin əlindədir açarlar, xəznələri açarlar, o mən ilmlik kimdir məlik hər şeyin sahibi, o mən ilqani kimdir zəngin olan mütləq o. Önündə acərasizliyi acizliyimdir etiraf etdim deyir. Bil ki insan yer üzərində qapılar bağlansa da səmadakı Allahın qapısı heç zaman deyir insana deyir bağlanmaz. Baxın hav qala zikri, yəni la havla və quvvetillə billah. Allahın acizliyini etiraf etməklə bərabər, həmçinin nə deməyidi? yardım diləyirsən. Çünki Allah təala bilir sənin qəlbindən keçəni, sənin nə nəyə sıxıntın var, nə problemin var ki, bu zikrlə sarılmısan. Birinci izharul faqr ila Allah. Allahın faqırlığını insanın izhar etməsi, yəni əməliylə və ya o qəlbdən bunu hiss etməsi, yaşaması bəhiml iç nədir talabul məula onunla bərabər də yardım istəyirsən alta görəndə ki sən məqbədən bunun mənasını bilərədirsən çünki o bilir sənin ehtiyacını qəlbindən keçən sıxıntını nə dərdin nə problemin nə çaresizliyinə onun gəldiyi həqiqətül ubudiyə nə deyirlər buna bu zikirdə nə var Allah qulluğun həqiqətinin təzahürü Allah qul Her insan Allah'a kul olabilmir. Allah'a kulluk ne demeydi? ben ona bağlı olmak, onun gücüne, kudretine inanmak, ona karşı güzel olmak ki Rabbim her şeye kadirdir. Bir şey oldu olar. Onun gücü, güdretinde de o istemeden kainatta hiçbir şey baş verebilmez. Ona de kulluk. Bu zikirde onu insan gel ben de inanın ilk önce der. Bu zikire çok edende çok çok elir günde etsin günde minlerle çok çok o kadar kalbi hopur mənası ki, artık isteğilerini unudur. Bəzən insan isteğini istemeye belə hayal edir. Ama Allah verir. Çünkü bilir ki, neye göre ne, etmişti bunu. Ha. Yani, o kadar gelbe sevinç, rahatlık gelir ki, hayasından istemir insan. Ey Rabbim, bu kadar gelme rahatlık geldi. Mən necə senden onu isteyeyim? İstemese belə verir Allah da. Çünkü bilir ki, ona göre edip. Sıkıntısı var, derdi var. Onun gün ne deyip Peygamberimiz alsam? Ekthir, çoxalt. fə onun kənzül cənnə, cənnətin xəznəsidir. Hədim buyuru Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir rivayətdə qeyd edir. Deyir ki, səhabələrinə: "Sizə cənnət qapısını göstərimmi?" Dedilər ki, "Bəli ey Allahın rasulu." Yəni cənnət qapısı ordan girin. Hansı əməldir? La havla və la quwwata illə billah. Baxın, cənnətə girməyimiz belə. Kəlimətün min tahtil arş. Arşın altından olan bir kəlimə. Həmçinin baxın, cənnətin deyir: "Rırasul cənnə." Yəni bir insan bunu deyəndə cənnətdə ona deyir: "Xurma bağçaları salınar." buna bağlıdır. Cənnətiniz buna bağlıdır. Çünki nəyə görə? Hər şey buna bağlı. Nəyə görə? Çünki acizlik var. Baxın, Lə iləh illallah, Allahu əkbər. Və la havlə və la quvvət illə billah deyəndə deyir, onun deyir günahları də dənizlərin köpükləri qədər də olsa bağışlanar. Baxın gözəl bir rivayət. Deyək, men qara Lə iləh illallah. Kim desə ki, Lə iləh illallah, yəni Allahdan başqa ibadətə haqq məbud yoxdur. Allah təala belə cavab verir. Qulum düz dedi. Allah onu təsdiqləyir. Lə iləh illə ənə. Məndən başqa haqq ilah yoxdur. Və sonra desə ki, və la havlə və la quvvə illə billah. Yəni güc, qüdrət yalnız ona məxsusdur. Allah da onu təsdiqləyir. Deyər ki, deyir, qulum düz dedi. Nə dedi? Və la havlun və la quvvətun illə bi. Ancaq güc, qüdrət sahibi dey məndə dediyir. Kim bunu deyəsə də cəhənnəm atəşi dey ona toxunma. Baxın, yani Ramazanımız güzel keşme istiyordu bunu çox alda, bu zikre sarılaq. Onu görün ne Ariflerden Ariflərdən birisinin güzel bir sözü var. Görün, ne deyir? Deyir. O kese heyret edirəm ki, La havle və la quvvata illa billah zikrini bildiği halda ümitsizliğe qapılır. Hı. Subhanallah. Heyret edirəm o kese ki, la havle və la quvvata illa billah. Bu zikri bildiği halda üzülür ve həyəcana qapılır. Heyrət edirəm o kəsə ki, işlərində çətinlik və ya hansızsa səbəbdən gecikmə olur, amma o la havla vələ quwwata illə billah sözünü deyir və iləh ilə. Allahın gücünə, qüdrətinə sığınmaq həqiqətən hər şeyə qadir olan uca Allahdır. Bu zikirdə əzəmətli bir nədir, fayda vardır. Ona görə də mömin hər zaman Rəbbinə bağlanmalıdır. Rəbbin hər şeyə qadir edir. Baxın bir gün Əvvəkü ümmətlərdən Davud əleyhissəlamın yanına bir qadın gəlir. Davud əleyhissəlam bizə çox, çox Allah təböy mülk verə. Deyir ki, ey Allahın, deyir, nəbisi, sənin Rəbbin zalımdır yoxsa adil? Deyir, yazğılar olsun sənə. Bu nə sözdür, ey Allahın kulu qadın? Qadın özündən çıxır. Davud əleyhissəlam cavab verir. İnsan həqiqətən də insan övləninədir. Önündəkini görür. Deyir, nə olub sənə? Niyə belə deyirsən? Yazğılar olsun sənə deyir ki, "Ana ərmelə, mən də kimsəsizəm, dulam. Üç dənə də qızım var yetim. Əl işi ilə, toxuma ilə uşaqlarımın keçimini sağlayıram." Yəni gözəl örtüklər toxuyur, süfrələr toxuyur, üzərinə bəzək, naqış tökür. Bəs nə oldu? Dünən bir gözəl toxudum kumaş yolda gedərkən bərbəzəyli bir dir istirdim gəlib onu bazarda satım. Bir quş onun deyir, "Məndən qapdı apardı" deyir. Mən də deyə bax, üzüntü halındayam. Daudə rəssalam bu söhbət etdiyi əsnada 10 dənə tacir girir içərədən. Hərəsinin əlində 200 dinar. 10 dənəsi oldu 1000 dinar. Böyük bir məbləğ. Deyir ki, nə olub? Bu pulu niyə gətirmisiniz? Qadın da orada. Deyir ki, biz bir qayığa minmişdik. Bir fırtına baş verdi. Az qaldı boğulacağıqdıq. O qayıqdakı deyir Eyvil su sızır. Onu örtməyə heç bir şey yox. Bir də gördüyü quş bizim üzərimizə bir böyük bir örtü atdı deyir. Biz deyiz, nəzir etdi iki deyir. Sağ çıxandan sonra onunla qayığın o deşiklərini bağladıq, örttük. Sağ çıxsa hərəimizdir taciri 100 dinar verəcəyi deyir. Al bu da 100 dinar hərəsi qoyur, 1000 dinarı qoyub çıxıb gedirlər. Davud əleyhissəlam dölür qadına baxır. Deyir ki, Rəbbim sənin üçün denizlerde, qurularda senin üçün sənin üçün ticarət edir. Sən isə deyəsən ki, Rabbin zalımdır. Götür bu min dinarı, hamısını öz ihtiyacını ödəyirsən. Mənim ihtiyacım yoxdur. Allah təala nədir hər şeyə qadir. Biz önümüzde olanı görürük. <laughs> Ona görə nə <ne> deyir? <laughs> Dum, damed dunya veja lil fitra zaman dünyaya elə yapış ki, yani dünya her şeyde dünya olmasın ve bu dünyadan köçərkən yani oruclu ibadetlerle köçenlerden ol. Gece ibadeti edenlerden ol. Bakın Həsən İbn Salih, Salihlerden birisi olur. Onun bir cariyesi olur. Onu başka bir insana verir xidmətçi. Gece, gece düşəndə deyir ki, Ey ev əhli, namaz, namaz. Ev əhli belə cevab verir. Bəyəm diye süb namazı girip Dedi, subhanallah, siz ancaq deyir, fərzi qılırsınız. qaydır Həsən Səliyanı deyir nə olar məni geri qaytardı elə insanların yanına göndərmisən ki ancaq fərz namazını qılıblar gecə namazı <laughs> yəni görüm bir xidmətçi qadının o gecə namazı nədir bağlılığı gecə namazı yəni biz də Ramazan ayında eynidir fərahi-lərimizi qılıırıq onun gördüyü də heç zaman bir insan Rəbb ilə qapıları bağlamalı deyil yəni hər zaman bir qapı qalsın bir balaca bir qapı nədir dua qapı zikr qapı oruc qapı bil ki o qapılardan heç bir qapını bağlama. Rəbbim rəhimlidir, rəhmətlidir. Sən ona tərəf gəl. Allah Taala sənin dualarını qəbul edəcək, sıxıntılarından qaldıracaq. Bəli, bəli, bəl, suallara keçək. Aha, 9 dəqiqəmiz qalıb hədəsə iftara. Bütün qəlbi ilə sizi dinləyirəm. Allah sizdən razı olsun. Bir sualım olacaqdı sizlərədir. E, bitir namazını 2 e, rükət mi qılmaq lazımdır? Bir tür namazını e, üç rükette kılma olar, bir rükette kılma olar. Üç rüket nece kılınlar? İki rüket ayrı, Hı -hı. yani nece kılır o süp namazını iki rüket, yani okudun teşahüdü, namazı bitirdin, İki rüket kıldın. Hı -hı. Ondan sonra durursan ayrı bir rüket kılırsan. Bir rüket nece nece olur? Yani Fatiha okudun, rükye getirin, rükyeden kalktın, secde iki defa secde edin, teşahüdü okudun. Yani aynı... qılınan namaz kimdir? Sadəcə 1 rükat qılınır. Vitr namazı 3 rükat qılınır. 2 də qılmaq olar, 1 də qılmaq. Elədir, de, insan desək mən ancaq tək qılıram, qıla bilər. Amma ən kamil nədir? 3 qılmaq. 2 ayrı, 1 ayrı. Orucçuluykən ayağa, bədənə zəli qoymaq olar mı? Orucuykən bəli, qan ə, vermək olduğu üçün zəli qoymaq olar. Çünki anaz üçün də qan vermək olar. O anaz üçün qan vermə orucu pozmur. Onda daxil nə daxıldı? Yəni zəli qoymaq. Hmm. Ama indiki yani zamanda bazılar bunu gözelliği için eliyorsa bunu biraz ertelesinler dedi. Çünkü kan çıkır vesaire yoksa yok kan çıkma orucu pozmur. Pozmaz, pozmur. Sorry. Eğer güçleri varsa, taketi varsa ama burada bir şey dikkat Aha. etmeli lazım. Eğer bir insandan kan çıkanda e, zayıflayacağı orucu açmaya sebep olabileceğiyse çekinsin. iftardan İftardan okay. sonra koysun. Uh -huh. Ramazanda görülen en iyi yuku hayata geçer mi? İnşallah güzel yuxular bahsinde danışarlı. Güzel yuxular güzel bir şeydi. Yani güzel yuxu görende insan sevinsin ve o yuxuları güzel yolsun e, bazı suallar var ki çok özür istedim. Ya anlayabilmirəm e, yani incimeyin e, cahil görün bu mövzuda. Ona göre rica edirəm sizden. Yaşar müəllimin e, Whatsapp'ına Şahsine yazın. Çünkü anlamıram doğrudan da. Bir daha derim. Hoş görün cahil görün bu mövzuda. 055 200 4, 10 33 bir daha söyleyeyim 055 204 10 33. Yalnız nömrəni tam olarak dəqiq yazın. Çünkü e, bazı nömrə oxşarı olan dinleyicilerimiz zeyn vururlar ve xayiş edirlər ki nömrəni e, bir daha bir daha söyle. Çünkü onlara zengiler gedir. Bəli. E, onlar bazen iclaslarda olurlar. Ve ona göre de bir daha çok xayiş edirik. 055 204 10 33. 33'tür. Sonu 33'tür. Bunu bir daha söyleyeyim. Bir şey demen geydeliyim. Hmm. Bu çok soruşular bugünlerde. E, birden bil, bilmeyerek, unutarak yeyip içmeyi orucu hmm. pozur mu? Hmm. Yani hmm. bilmeyerek, unutarak yeyip içmeyi orucu pozmaz. Diye ki ağzına nese attı, uddu. Artı hmm. Hmm. birden yadına düşse orucu. Hmm. Buyur peygamberimiz Efendimiz orucuna devam etsin, orucu pozulmur. Orucu pozulmur. Hmm. Ben. Ben. Demeli, ben derslerimi okumak istiyorum. Adı Cavattır. Şeytanın elinde aciz kalmışam der Cavat. əstarımı oxuya bilmirəm. Allaha sığın, Allah çoxlu dualar elə. Bax, bu gün dediyimiz bu zikr ki var halə, havla vəla quvvata illa billah. Hər bir şeyin açarıdır. Yəni sən məqamdan Rəbbinə bağla. Həqiqətən də kim Allahla sadiqdirsə Allah da ondan sadiqdir. Yəni bu insan oxumaq istəyirsə, problemləri varsa, həqiqətən də bunun isteyi varsa, Allaha duala Allah sənə yol açacaq. İnşallah. Hələ mənim oğlum şeytan məsələsini bilmir. Yəqin ki, onun da bəhanəsi dərs oxumayan da artıq şeytan qoymur. Mən nə edim olacaq? Və zikir, Yaşar müəllimin öyrətdiyi zikir çox kömək edəcək sizə Cavad. Mən də Lənkərandan yazıram. Siziniyirəm, çox sevirəm sizi Yaşar müəllim. Allah sizdən razı olsun. Amin. Namaza başlamaq istəyirəm. Ə amma nəsə bir tərəddüd içərisində. Yox, heç bir tərəddüd lazım deyil. Allahə ibadətə tərəddüd ola bilərmi? Namaz biz namaz mövzusuna toxunacağıq. Namaz ən gözəl ibadətdir. Allah üçün ən sevimli ibadətdir ki, sən alnını səcdəyə qoyursan, Rəbbinə dua edirsən, o səni eşidir. Ram namaz dinimizin dirəyi idi. Namaz bir nurdur, namaz bir gözəlliyidir. Peyğəmbərimiz hacıəm namazı o qədər sevərdi ki, mənə dünyada nə sevdirilib? Namaz. Hətta bir problem eşidəndə, pis hadisə işləndə biz Pis xəbər eşidəndə belə peyğəmbərimiz (aleyhis salatu vesselam) namaza durardı. Çünki namaz bir rahatlıqdır. Onun gözəl bir sözü var deyir ki, bütün dərdini, sərinini, hamısını səcdədəndə Allah ərz elə unut. Sən unutsan da Allah unutmur. Hıh. Qaynanan varikoz xəstəsidir, ayağında yara var, daim çirk axır. Bu halda oruç tuta bilərmi? Bu gün tutup bu ağrı onu incidir, amma oruç tutmaq istəyir. Yəni əgər o, yəni oruc çirk gəlməyə görə oruc pozulmur. Amma ki o ağrıya qarşı dərman mütləq istifadə etməlidirsə, əgər məsəl deyil ki, gündüz mütləq o ağrıya qarşı dərman istifadə etməlidirsə, ağrılar varsa orucunu aça bilər. Amma o istəyirsə tutsun dərmanını iftarda yeyətsin və ya səhərdə atsın. Amma ordu suallı soruşursa ki, yəni çirkə görə. Çirkə görə, çirkə görə oruc batil deyil, narahat olmasın. Hə. Hətta mən eşitmişəm ki, varikos xəstələri üçün oruç tutmaq çox faydalıdır. Bunu eşitmişdim birinin çəkimindən. E, Yaşar müəllimə salamlayıram. Mən bu sualı başa düşə bilmədim. Çox xahiş edirəm 57 64 Yaşar müəllimə şəxsi WhatsApp-a yazın. Anlamadım vallahi. E, Allah ölkə başçımıza can sağlığı versin. İşlərində müvəffəqiyyətlər diləyirəm. E, Allahdan gözəl nurlu günlər hər birimizə nəsib olsun. E, Allahdan gözəl nurlu günlər ailəsinə və xanımı Mehriban xanımada nəsib olsun. Amin. Allah can sağlığı nəsib etsin. Allah hamımızı korusun. Amin. Amin inşallah. Allah bütün hastalara şefaat versin. Amin. Allah'tan Allah'dan uğurlar, hikmetli, nurlu, Ramazan, sevinçli günler diliyorum. Amin. 20, sadece sadəcə dua edip. Allah razı olsun, güzel dua olsun. çok sağ olun. Ne kadar dua edirəm, çetinliklerden kurtulabilmirəm, Yaşar Məllim. siz sənnə qəbildən Allah'a dua eləyin, o səbəblərə sarılaraq o gözəl dualar, Allah'a sığınmaq, bu gün dediyimiz zikri etdinizdən düşürməyin. Baxın, e, reklam arası Ə, bəlkə bir 10-dan 10larla mesaj gəldi ki bu zikri həqiqətən də biz keçən il öyrənmişdik efir vasitəsilə bu zikirdən sonra nə qədər sıxıntılarımız aradan qalxdı çünki insan sadəcə onu mücərrəd dillə demək deyil qəlbən bunu yaşamaq qəlbən Allah təaladan istəmək qəlbən dua etmək və bu zikrin ə, əzəmətini dəyərini mənasını anlayaraq edin və səbirli olun İnanın Allah tərasını sıxıntı nazardan qaldıracaq, çünki Allah təra hər şeyə qadirdir. 2 sual var xanımlardan gəlir. Bu gün orucunu tutub adət görüb, amma ona deyiblər ki, iftara qədər açmamalı idin orucunu, gözləməli idin. Yani onun orucu sayılmır, sayılmır. göz diyebilir, ama ki orucu sayılmı çünkü e, onun kazasını, onun kazasını sonra tutacak. Ramaz, Ramazan'dan e, sonra, e, sonra e, kazasını e, tutacak. Bəli, mütləq kazasını tutacak. tutacak. Bəl, tutacak. O, çünkü kadınlara icaz verildi o halde kadınlar oruç tutmurlar, hemen günlerin kazasını e, sonra Ramazandan sonra tutacaklar. Hmm, o zaman aç sonra inşallah gazasını hmm. tutarsan. Bir ay oruçlukta ortalarında adet olsam. A bunu məndən bu gün çox xanım soruşub. Orucumu pozmalıyam mı? Bəli, bəli. Həmin günlər, əgər qadınlara görə dəyişir. Deməli, neçə gün tutubsa, o günlər sayılır. Həmin günlər ki, eee, o xəstəlik baş verirsə, həmin günləri tutmur, sonra eee, təmizlənəndən sonra yenidən davam edir. Həmin tutmadığı günləri qəzasın sonradan tutacaq. Yəni onun orucu kamildir onsuz da. Amma o gün ona görə onun Ramazanı pozulurmu ki? O qadınlara verilmiş bir icazədir. Ə Ya 45 gün sonra yazıp bu 5 günün qazasını tutmalıyam mı? Yok yok 45 gün yok. Hemen neçə gündüz onun qazası tutulacak. Günə gün. Yani Ramazan bittikten, sonra... Ramazan bittikten sonra. Ramazan bittikten sonra gelen Ramazana kadar tutabilir. Gelen Ramazana kadar bir ileride tutabilir. Bəli ne kadar, kadar tez o kadar yakıştı ama o qazaları günə gün. Yani 5 gündü 5 gün, bir hafta bir hafta, 3 gündü 3 gün. Yani özü bilir. Özü bilir. Yaşar Məyim artık saniyeler kaldı. Dualar eləyək, uca Allah Tala orucumuzu qəbul eləsin. Peyğəmbərimə s.ə.v. oruc əsnasında oruc açarkən bu gözəl duasını eləyərdi. Peyğəmbərimə s.ə.v. deyərdi ki: "Və habaẓamə vəbtəlatul uruq və thabata əcr inşallah." Nə deyər? Suzluq getdi, damarlar ıslandı və inşallah savablar hasil oldu. Ey Rəbbim, hər şeyi əhatədən rəhmətinlə səndən diləyirəm, bizləri bağışla. Rabbimizə şükürlər olsun. Uca Allah Tala oruclarımızı qəbul eləsin, dualarımızı qəbul eləsin. Ya Allah, ya Ehad, ya Vahid. Sən sən ucaların ucası. Sənin təkliyinə iman gətirdiyik. Həmdin təkcə sənə məxsusdur. Naminə səndən diləyirik. Səndən başqa ibadətə haqq məbud yoxdur. Tək sən, heç bir şərikən yoxdur. Lütfükar və səxavatlı sən, ey səmaların və yerin Xaliki. Ey Cəlal, Əzəmət və Kəramət sahibi, ey əbədi və əzəli olan, səndən cənnəti istəyir və cəhənnəm atəşindən sənə sığınırıq. La ilahe illa anta subhanaka inna kunna minaz zalimin Yunus peyğəmbərin duası ilə qapına gəldi. Səndən başqa ibadəyə haqq məbud yoxdur. Sən paksan, müqəddəssən, naqisliklərdən uzaqsan. Bizlər isə öz nəfsimizə günahlarla zülm etmişik. Sənin çoxlu salamın və xeyirduan olsun sevinli peyğəmbərimizə, onun əhlibeytinə, əhsabələrinə. Bizləri nuruzli peyğəmbərimizlə Firdevs cənnətində bir yerdə elə. Ya kərim, ya əkrəm. Sən sən sonsuz səxavət sahibi, nə'mət ni bol bol ver bizə ya ilahi ya awval ya axir ya zahir ya batin ey rəbbimiz borclu qalmadan sənə sığınırıq borcumuzu ödəməyə də bizə yardım elə ya bəri yoxdan var edən sən sən ya bər yaxşı amellərə yönəlt bizi ya basir acizliyimizi görürsən sənə möhtacı ya təvvab tövbə edirik tövbələrimizi qəbul elə ya hafiz sən sən qoruyan bəndləri sən bizi qoru pis xəstəliklərdən qoru bizi günahlardan Qoru bizim ailəmizi, uşaqlarımızı, sən qoru bizim bu gözəl vətənimizi, ya Həsib, ya Haq, ya Mübin, axirət hesabımızı asan elə, bağışladığın qulların sırasına daxil et bu acizləri bu gözəl Ramazan gecəsində. Sən bizlərə hikmət bəxş eylə, sən bizlərə qarşı hər zaman mülayim ol. Günahlarımıza görə sənin qəzəbinə düşər olmaqdan sənə sığınırıq. Ya Həmid, sənə həmd və sənalar olsun. Ya Hayy, Ya Qayyum, Ya Mennan, Ya Zeljalal vəl-İkram, sənə zikr etməyi, sənə şükr etməyi, sənə laiqicə ibadət etməyə üçün bizə yardım eylə. Ya Xabir, Ya Xaliq, Ya Rauf, Ya Musawwir, Sən bizim yaradılışımızı gözəl elədin, əxlaqımızı da gözəl elə, sonumuzu da gözəl elə, Ya Rahman, Ya Rahim, rəhmet bizə, Ya Razzaq, Ya Muqit, Ya Mu'ti, iman nemətimizdən məhrum etmə bizləri, dünya nemətlərini bol-bol ver bizlərə. Ey Rəbbimiz, ruzumuzu bol və bərəkətlə, ev olmayanlara gözəl ev nəsib etlə, evlənməyənlərə gözəl ailə qurmağa nəsib etlə, övladları olma, olmayanlara gözlərin nuru olacaq övladlar qismət etlə, övladlarımızı sənə itaat edən, səni sevən bərdələrdən elə, sıxıntı sorulardan sıxıntısı aradan qaldır. Hər şeyə qadir olan sən sən ya Səməd. Səndən fəzlətin və rəhmətini istəyirik. Həqiqətən onların sahibi yalnız sən sən. Həmdin təkcə məxsusət naminə səndən diləyirik ey Rəbbimiz. Ya Gafur, Ya Ghaffar, sən bağışlayansan, bağışlamağı sevənsən, Ya Ghani, zəngin olan sensən, sən hər şeyə qadirsən, kainatda heç bir şey səni aciz qoya bilməz, hər şeyə qadir olan sensən, bizlər də acizliyimizi etiraf edərək sənin qapına gəldik, sənin gücünə sığınmışıq, sən qüdrətlisən, biz isə aciz, dualarımızı qəbul elə, bizləri dünya və axirət sıxıntısından qurtar, Ya Qarib, Ya Mücib. Dualarımızı qəbul eylə, yaşatdığın müddə dərzində sıxıntılarımızı aradan qaldır, həmişə qəlbimizə sevinç fərəh ver, dünya həyatını bizim üçün yüngülləşdir, ya Məcid, ya Kərim. Bu ay dilərimizin dərəcələrini artır, onlardan razı qal, səvrün sualsız cənnətini ilə mükafatlandır. Ya məulə, ya vəli, bütün işlərimizə bizə xeyir ver, işlərimizi yoluna qoy, rahatlaşdır. Sən nemətləri istədiyinə verir, istədiyindən alırsan, istədiyini ucaldır, istədiyini rəzil edirsən. Çünki sən hər şeyə qadirsən, bizləri ziyanə uğrayanlardan eləmə, ey Rəbbimiz ya Vədud. Sənin sevgini istəyirik, səni sevənlərin sevgini sevgisini istəyirik. Sənin sevgini qazandıracaq əməlləri sevməyimizi istəyirik bu Ramazan ayında. Ya Fətta, sənin açdığın qapını heç kəs bağlaya bilməz, bağladığın qapını heç kəs açıb bilməz. Lütfünlə bərəkət, rəhmat, buğ ruzi bütün qapı xeyir qapılarını üzümüzə aç. Ey Rəbbimiz, bizləri köməksiz buraxma. Ya Havari, sən bizləri tək tənha qoyma. Salih övladlar bəxşəylə, Ya Vəkil, biz sənə etimad etdik, sənə təvəkkül etdik. Bizə nemətlərini artır, əks etmə, ey Rəbbimiz. Ey Rəbbimiz, sənə yalvarırıq. Hər şeyə qadir olan sensən. Sənə uzanan əlləri boş çevirməyə həyədənsən. Əllərimizi boş çevirmə. Ya Rəbb, xəstəmizə şəfa ver. Ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi qoru. Dövlətçiliyimizi qoru. Üç rəngli bayrağımız hər zaman yüksəkliklərdə dalğalanсын, ey Rəbbimiz. Sən bizim bu gözəl dövlətimizi qoru. Sən bizim ölkə başçımız İlham Əliyev cənablarını bütün işlərində müvəffəq elə, ona uzun ömürlər bəxş elə, Ey Rəbbimiz, sən bizim əskərlərimizi qoru, bu gözəl vətənimizi qoru. Bu gözəl vətənimiz üçün öz əməyini sərf etmiş mərhum ümmi liderimiz Heydər Əliyevin qəbrini nolla doldur, qəni-qəni rəhmət elə, ruhunu şad elə. Allahım, dualarımızı qəbul elə. Bu Ramazan gecəsində Kiminlə istəyi varsa, istəyini arzusuna çatdır. Sən bizim gözəl vətənimizi qoru, hər zaman bolluq içərisində ola. Hər zaman əmin-amanlığımız, müstəqilliyimiz daim olsun. Allahım, sən xəstəlikləri xalqımızdan uzaq elə, bərəkətini bol-bol ver bizə, xalqımıza və cəmi müsəlmanlara. Amin.